Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində 515 nömrə avtobus dayanacağının 300 metr içəridə belə bir 4 otaqlı həyət evi satılır. Yəni mən evi təqdimatı həyətdən başlayıram. Evin həyətin daşdan döşənib, trapı var. Su krantı qoyulub. Bir də kombi aparat qoymaq üçün yeri var. Rahat bir dənə maşın girir. Dəmir darvazasını gördünüz. Yəni bu dəmir darvazasıdır. Biz daxil oluruq birinci mərtəbəyə. Birinci mərtəbədə sanitar qovşağıdır. Ev krediti satılır, sənəd bələdiyyənin intimin kağızıdır. Bu bankabanı qoymaq üçün pilləkənin altıdır. Bu həm bir otaqdır, həm mətbəxdir. Döşəməsi laminatdır. Kombi yerlər qoyulub. Biz qalxırıq ikinci mərtəbəyə. Qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə 3 dənə otaq var. Bu bir otaqdır. Ev iki daşdan tikilib. Pəncərənin qabağını heç bir maneə kəsmir. Bu ikinci otaqdır. Bu da üçüncü otaqdır. 45 min qabaqca ayda 700 manat. 75 min olana qədər. Diqqətinizə görə çox sağ olun.